Apple şirkəti yeni istehsal etdiyi telefon modelinin satış sayını artırmaq istəsə də bu baş tutmayıb. Belə ki, şirkət iPhone 14 modelinin istehsalını 90 milyondan 95 milyona çatdırmağa çalışsa da, satış gözlənilən nəticəni verməyib. Bu səbəbdən Apple 5 milyonluq istehsalı dayandırmaq məcburiyyətində qalıb. Qeyd edək ki, şirkətin istehsalına 2022-ci ilin iyun ayından başladığı iPhone 14 modelinin sentyabr ayında təqdimatı olub. Yeni iPhone 14-ün qiyməti 799 dollardan, iPhone 14 Pro-nun qiyməti 999 dollardan, iPhone 14 Pro Max-ın qiyməti isə 1099 dollardan başlayır.